Mikayıl Müşfiq. Yenə o bağ olaydı. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Yenə o bağ olaydı. Səni tez-tez görəydim. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam. Arzuya bax, sevgilim, tellərindən incə mi? Söylə, ürəyincə mi? Yenə o bağ olaydı, yenə sizə gələydik. Danışaydıq, güləydik. Ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydıq ruhun ehtiyacından, qardaşından, bacından. Çəkinərək çox zaman söhbəti dəyişəydin, mənimlə əyişəydin. Yenə bir vuraydı qəlbimiz gizli-gizli, sən ey əsmər bənizli. Bu yaz bir başqa yazdı, bu yaz daha da xoşdu, vay o qəlbə ki, boşdu. Hər üfüqdə bir həvəs, hər bucaqda bir ümid, insanlar daha məsud. Duyğular daha incə, fikirlər daha dərin, ürəklər daha sərin, insanların vüqarı, tələbi daha yüksək, yolumuzdan daş kəsək, təmizlənmiş bir az da. Ellərin keyfi sazdı. Bu yaz bir başqa yazdı. Yenə o bağ olaydı, yenə o qumlu sahil. Sular ötəydi dildil. Saçın kimi qıvrılan dalğalara dalaydım. Dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqançlıqlar doğaydı. Məni hirsim boğaydı. Cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı, sular xırçın olaydı. Bu nə gözəl şeirdi, bu nə gözəl mənzərə. Gəlin baxın Xəzərə. Çıxalım buzovnada kiçik qayalıqlara, seyrə dalım bir ara. Gecələr sayrışarkən, ulduzlar lalə kimi, işıqlar jalə kimi, çilənib dağılarkən ətrafa damla damla, ən yaxın bir adamla, nə gözəldir dinləmək suların nəğməsini, təbiətin səsini. Nə gözəldir dolaşmaq isti yay fəsilləri, bu sərin sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz, şəklindəki sulara baxaraq ləzzət almaq, bu mavi şeirə dalmaq. Dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən ürküb çəkilmək. Hər dalğa bir kişnəyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yenə o bağ olaydı sevdalar ölkəsində, o söyüd kölgəsində. İnci qumlar üstündə yenə verib baş-başa yayı vuraydıq başa. Günlərimiz keçəydi qızğın fərəhlər kimi, dolu qədəhlər kimi. Yarpaqlar arasından uzadaraq əlini, oxşayaraq telini. Gecələr darayaydı saçlarını, ay gözəl. Sən gözəlsən, ay gözəl. Əllərində əllərim, gözlərində gözlərim, asılaydı sözlərim. Könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar, canciyər olacaqlar. Bir az da uzaqlara açacaqlar yelkəni, ruh yeni, həyat yeni. Çıxacaqlar göyləri aşaraq dönə-dönə, bulutların fövqünə. Uçacaqlar sabaha, uçacaqlar yarına, efir boşluqlarına. Vaxtı ilə bir kölgə tək hür yaşamaq istəyən bir insan oğlu bilsən, azadlıq ölkəsində daha şad olacaqdır, dünya dad alacaqdır. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kəmal aydıq, sizə qonşu olaydıq. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham, yazaydım səhər axşam. Arzuya bax sevgilim, tellərindən incə mi? Söylə, ürəyincə mi?